Hər vaxtınız xeyir olsun inşallah. Bugün sizə Sabunçu rayonu Zabrat 1 qəsəbəsində 81 sayılı Rus Azərbaycan dili sektoru olan orta məktəbin yaxınlığında 2 dənə yan yana eyni proyektdə olan 2 mərtəbəli həyət evlərini təqdim edəcəm. 2 tam 10'da 3 sotdadır. Ev yerdən kürsüdə tikilib, kürsüsü evin içərisindən verilib. 118 sayılı marşrut. Evin cəmi 30 metr məsafəliyindən keçir. Birbaşa Köroğlu metrosuna işləyən avtobusdur. 2 mərtəbə 4 otaqdan ibarətdir. Evin ümumi sahəsi 170 kvadrat metrdir. Pləkənin altı kladovkadır. Bu evin sanitar qovşağıdır. Həm hər iki mərtəbədə və evin həyətində sanitar qovşaq yerləşdirilib. Qazı, suyu, ışığı daimidir. Gördüyünüz kimi mətbəx mebeli də artıq yerləşdirilib. Qalxaq evimizin ikinci mərtəbəsinə. Evin qiyməti isə 93 min manatdır. Real alıcı olarsa qiymətində razılaşma olmayacaq. Zabratın tam mərkəzindədir. İkinci mərtəbədən birbaşa balkona çıxışı qoyulub. Bu da digər yataq otağı. Qiymətini bir daha qeyd edirəm. 93 min manat. Real alıcıya qiymətdə indirim var. Əlavə məlumat üçün zəng edin, məlumat alın.